Dünən Gəncədə baş verən hadisələrlə bağlı müxtəlif fikirlər səsləndirilib. Xarici qüvvələrdə belə bir fikir formalaşıb ki, səsləndirilirlər ki, bu hakimiyyətin növbəti bir oyunudur. Sizin bu məsələlərə münasibətiniz necədir? Həqiqətən son günlər ölkədə ictimai-siyasi vəziyyət xeyli gərginləşib və bu gərginliyin əsas səbəblərindən biri Mingəçevir su elektrik stansiyasında deməli partlayış və yanğının baş verməsinin ardından Gəncə şəhər icra hakimiyyətinin başçısı Elmar Vəliyevin güllələnməsi olayı oldu. Və bilirsiniz ki, dünənləri bu məsələ ilə əlaqədar olaraq ikinci məsələ ilə bağlı xüsusən Gəncədə bir aksiya cəhdi oldu və iki nəfər polis əməkdaşı rütbəli şəxs qətlə yetirilib və bizdə olan məlumata görə, eyni zamanda hüquq mühafizə orqanlarının yaydığı məlumata görə 40-dan çox şəxs saxlanılıb. Amma hal-hazırda bizim dəqiqləşmələr aparılır. Bizdə olan məlumata görə son günlər həbs olunanların sayı, saxlanılan sayı daha çoxdur. Nə baş verib? Yəni, burada xeyli qaranlıq məqamlar var və bizdə ətraflı bilgilər yoxdur. Çünki bilirsiniz ki, həmin ərazidə azad mətbuatın çəkiliş imkanları olmayıb. Eyni zamanda hadisənin baş vermə səbəbləri, yeri, məkan barədə ətraflı bilgilərimiz yoxdur. Ona görə də hadisəyə bir mənalı qiymət vermək çətindir. Müxtəlif fikirlər səslənir. Bir fikir ondan ibarətdir ki, narazı insanlar öz etirazlarını bildiriblər. Digər bir qisim ondan ibarətdir ki, bayaqsında dediyiniz kimi hakimiyyət növbəti təxribat törədib və belə deyək ki, iki polisi qurban verməklə ölkədə dini ekstremizm qüvvələrinin mövcudluğunu göstərmək istəyib və belə bir qarışdırma yaradaraq prosesləri nəzarət etmək, imkan əldə etməyə çalışıb. Biz prosesləri izləyirik, məlumatlar toplamağa çalışırıq. Hesab edirik ki, bu olayda xeyli qaranlıq məqamlar var. Hadisə baş verməsi ilə bağlı, polisin öldürülməsi ilə bağlı və digər məsələlərlə bağlı və ona görə biz hələ ki məlumatları toplayırıq. Amma biz bütün hallarda insanların öldürülməsinin əleyhinəyik, qarışdırmaların əleyhinəyik, ölkədə sabitliyin pozulmasının əleyhinəyik və hesab edirik ki, bütün addımlar, bütün hərəkətlər qanun çərçivəsində olmalıdır, nizamlı şəkildə olmalıdır. Bu aksiyanın yayılma miqyası belə deyil ki, gelişlərinizə nə qədər realdir, yəni başqa rayonlarda baş verə biləcəksiniz? Mən açığı deyim ki, baxmayaraq ki, insanlarımız, xalq bu hakimiyyətin yürütdüyü siyasətdən narazıdır. Yəni, bu açıq şəkildə özünü göstərir. Amma bunun sistemli şəkildə davam edəcəyi qənaətində deyiləm və düşünürəm ki, ölkədə baş verəcək hər hansı etiraz aksiyaları təşkilatlanmış strukturlar tərəfindən həyata keçirilməlidir və bu daha effektiv olar. Nəinki, kortəbi şəkildə, xaos şəklində ayrı-ayrı mənşəyi, belə deyək ki, məqsədləri, tərkibi məlum olmayan qüvvələr tərəfindən. Bu Gəncə məsələlərlə bağlı sosial şəbəkədə status yazan 1-30-a yaxın insanlar həbs olunur. Sizcə bu nə dərəcə doğrudur? İnsanlar fikirlərini görürsə olunur? Sosial şəbəkələrdə yazan şəxslərin deməli saxlanması, polisə çağırılması, hüquq mühafizə orqanlarına aparılması ilə bağlı xeyli məlumatlar var. Bunlar təkcə Facebook istifadəçiləri deyil, hətta tanınmış jurnalistlər də, informasiya resursların rəhbərləri də deməli polisə çağırılır, prokurorluğa çağırılır və bizdə olan məlumata görə artıq eyni zamanda prokurorluğun yaydığı məlumata görə faktla bağlı cinayət işi açılıb. Bu faktlar var və hal-hazırda biz bu faktların toplanması ilə məşğuluq və bizdə olan məlumata görə xeyli sayda insanlar deməli həm inzibati həbs cəzasına məruz qalır, həm də haqlarında cinayət işi açılıb. Buyurun.